Fransa tərəfini Azərbaycanın daxili işlərinə müdaxiləni dayandırmağa çağırırıq. Xarici İşlər Nazirliyindən xəbərdarlıq. Green Card Azərbaycanın rəhbəri saxlanıldı. Təfərrüatlar İTV Xəbərdə. Şirvanda neft quyusundan qaz püskürdü. Aidiyyəti qurumlar hərəkətə keçdi. Ekvadorda ixtişaşlar zamanı azı 10 nəfər həlak oldu. Nigeriyada 2,5 ton fil dişi müsadirə edildi. Hər vaxtınız xeyir olsun. İTV Xəbərin 15 buraxılışını təqdim edirik. Studiyada Aydan Şxəliyevadır. Prezident İlham Əliyev yerli televiziya kanallarına müsahibə verib. Daha ətraflı növbəti buraxılışlarımızda. Fransa vətəndaşının əsassız olaraq tutulduğu barədə iddiaların heç bir əsası yoxdur. Bunu Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə İTV Xəbərə müsahibəsində deyib. Fransanın Avropa və Xarici İşlər Nazirliyinin Fransa vətəndaşının tutulması ilə əlaqədar Azərbaycan əleyhinə açıqlamasına cavab verən qurum rəsmisi bu əsassız bəyanatın Azərbaycanın daxili işlərinə və qanuni təhqiqat prosesinə növbəti müdaxilə cəhdi olduğunu bildirib. 4 dekabr tarixində Fransa Respublikasının vətəndaşı Martin Rian Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 276-cı maddəsində nəzərdə tutulmuş əməlin törədilməsində şübhəli bilinərək tutulub. Daha sonra ona qarşı məhkəmə qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Nəzərinizə çatdırmaq istərdik ki, qeyd edilən hal baş verərkən və qeyd edilən Fransa Respublikasının vətəndaşına qarşı tədbirlər görülərkən Azərbaycan Respublikası ölkə qanunvericiliyinə və beynəlxalq öhdəliklərinə tamamilə riayət edib. Eyni zamanda Fransa Respublikasının səfirliyinin konsulluq əməkdaşları qeyd edilən vətəndaşa baş çəkib və ümumiyyətlə cinayət prosesi ilə və cinayət işi ilə tamamilə tanışdırlar. Baş plana əsasən Bakının 2040-cı ilədə inkişafı çox mərkəzli inkişaf strategiyasına əsaslanacaq. Şəhər ərazisində iki regional mərkəzin yaradılması nəzərdə tutulur. Onlardan biri Zığ və Hövsan qəsəbələrdir. Bu iki yaşayış məntəqəsi orta sıxlıqlı yaşayış məhəllələri, sahilyanı yaşayış məntəqələri və istirahət məkanlarının birgə inkişaf etdiriləcəyi ərazi kimi nəzərdə tutulur. Qeyd edək ki, Bakı şəhərinin inkişafı üçün 93,6 milyard manat məbləğində vəsait tələb olunur. Bu ərazidə yaşayan əhaliyə demək olar ki, göstərilən xidmətlərin yüksək səviyyədə və mərkəzi məxsus Bakı deyirik ona, biz mərkəzi Bakıda olan xidmət növlərini çatdırmaq üçün bir sıra alt mərkəzlərin yaradılması nəzərdə tutulub. Bunlardan biri də Zığ, Hövsan qəsəbələri seçilib. Bu ərazilərdə əsasən çox mənzilli, çox mərtəbəli binalar tikilməklə və ictimai işgüzar zonu yaradılmaqla ümumiyyətlə bu iki qəsəbənin ərazilərində yeni bir alt mərkəz yaradılması nəzərdə tutulur. Bu alt mərkəz demək olar ki, buradakı ərazidə yaşayan əhali üçün yeni, daha müasir yaşayış mühiti yaradacaqdır. İTV Xəbərə baxırsınız. Xarici ölkələrə viza düzəltmək adı ilə vətəndaşlara qarşı çoxsaylı dələduzluq əməllərində şübhəli bilinən Rüfət Piriyev saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Sayılarının 200 nəfərdən çox olduğunu bildirən şikayətçilər Piriyevin Amerika Birləşmiş Ştatları və Kanadaya köçmək, orada şirkətlərin qurulması və digər vədlərlə onlardan pul aldığını, lakin vədinə əməl etmədiyini, pulları da geri qaytarmadığını bildiriblər. Abroad məhdud məsuliyyətli cəmiyyətinin rəhbəri və Green Card Azərbaycan şirkətinin direktoru kimi tanınan adı çəkilən şəxs barəsində dələduzluq maddəsi ilə cinayət işi açılıb. Məsələ ilə bağlı istintaq davam edir. Taksi xidməti adı altında narkotiklərin qanunsuz dövriyyəsini təşkil etməkdə şübhəli bilinən şəxs saxlanılıb. Onun idarə etdiyi avtomobildən 10 kiloqramdan artıq narkotik vasitə heroin aşkar olunaraq götürülüb. Xətai rayon polis idarəsinin həyata keçirdiyi daha bir əməliyyat zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən 40 yaşlı Bakı şəhər sakini də saxlanılıb. Ondan isə 2 kiloqrama yaxın marixuana aşkar olunaraq götürülüb. Hər iki şəxs narkotik vasitələri sosial şəbəkələrdə
ölkələrdə əlaqə qurduqları İran vətəndaşları vasitəsilə ayrı-ayrı şəxslərə çatdırıb pul qazanmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Faktlarla bağlı cinayət işləri başlanılıb. Nəsimi rayonu 3-cü mikrorayon dairəsində iki avtomobil toqquşub. Sürücü dairədə yol hərəkəti nişanının tələbinə əməl etmədiyindən avtomobil digər nəqliyyat vasitəsinə çırpılıb, bir nəfər yüngül xəsarət alıb. Avtomobillərə isə ciddi ziyan dəyib. Şirvanda saxta pulların dövriyyəsində şübhəli bilinən iki nəfər saxlanılıb. Onlardan birinin üzərinə baxış zamanı 37 ədəd saxta 100 dollarlıq əskinaslar aşkar olunub. Saxlanılan şəxs ifadəsində saxta pulları birgə qazanc məqsədi ilə tanışından əldə etdiyini bildirib. Onlar tutularaq istintaqa təhvil verilib. Faktla bağlı cinayət işi başlanılıb. Şirvanda neft quyusundan qaz püskürüb. Hadisə ötən gün axşam saatlarında Şirvan Oil Company LTD şirkətinin bir sayılı neft qaz çıxarma məntəqəsində baş verib. Yanğına keçməyən qaz püskürməsi bu dəqiqələrdə də davam edir. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Şirvan Şəhər Yanğından Mühafizə Dəstəsinin qüvvə və vasitələri, həmçinin digər dövlət qurumlarının əməkdaşları hadisə yerinə cəlb ediliblər. Püskürmənin yanğına keçməməsi üçün intensiv tədbirlərin həyata keçirilməsi işləri davam edir. Hazırda püskürmənin qarşısının yüksək təzyiq səbəbindən almaq mümkün deyil. Ölkəmizin füsunkar təbiəti, iqlim şəraiti regionumuzda arıçılığın da inkişaf etməsinə geniş imkanlar açır. İnsan orqanizmi üçün ən faydalılardan sayılan bal istehsal edən arılara qulluq vacibdir. Tovuzda arıçılar bu işi yekunlaşdırıblar. Fermerlər arıları soyuq aylarda qorumağın sirlərini əməkdaşlarımızla bölüşüblər. Təsərrüfat sahibləri arxanalarda qışa hazırlıq işlərini yekunlaşdırıblar. İndi qalır pətəkləri nəzarətdə saxlamaq. Arıçılar deyir, artıq pətəklərə müdaxilə etmək, çərçivələri pətəkdən çıxarıb yoxlamaq qəti olmaz. Bütün tədbirlər payızdan görülməlidir. İndi ehtiyac olduqca çərçivə üzərinə yemlər əlavə edilir ki, arılar acından tələf olmasınlar. Qışda arının normal yaşaması üçün pətəklərdə havalandırmanın düzgün olması da vacib amildir. Bundan əlavə genə xəstəliyinə qarşı da dərmanlama aparılmalıdır. 3 cür dərman var. Ona birinci bal süsəndən sonra tüstü versən daha məsləhətlidir. Hər yeşiyə 6 dəfə 6 püskürtmə tüstü verməlisən. Sonra 5-6 gündən sonra led qoymalısan. Bir də oktyabrın axırı, noyabrda, oktyabrda püskürtmə halında ona quzqulaq turşusu. Onu normasından çox versən, arın hamısını qırarsan, az versən normal olmaz, normasından. Dağlıq bölgədəki arılar aran ərazilərdəki təsərrüfata nisbətən daha erkən qışa hazırlanır. Arının yem tədarükünü avqustdan görmək lazımdır. Topladığı balından yetərincə saxlanmalıdır ki, qışda problem yaşanmasın. Bu yay məhsuldarlıq elə də ürək açan olmadığından əksər təsərrüfatlarda arının yemi şərbətləmə hesabına ödənilib. Bir arı ailəsi üçün, normal arı ailəsi üçün 8-10 kilo şərbət. Pesoqdan şərbət hazırlanıb verilməlidir ki, o yaza qədər özünü təmin eləsin. Qışın sərt vaxtlarında arının tərpətməmək daha məqsədə uyğundur. Onu tərpətmək olmaz, çünki o özü öz qış yuxusu deyirlər də, onu oyatmaq olmaz. Bu il xəstəliklər çox oldu, çünki arı qidalanmadı, yaxşı qidalana bilmədi. Şərbət verdik. Bir var təbii bal ola, çiçəklərdən yığa. Bir də var ki, şərbət verdik. Yaxşı qidalanmadı, arılar qırğın çox oldu. Arılar qışa hazırlandıqdan sonra pətəklərin üstü möhkəm bağlanır və yaza kimi demək olar, heç bir iş görülmür. Mülayim havada bəzi arıçılar arıların vəziyyətini yoxlayır. Bəzən qida azaldıqda köməkçi qidalar da verilir. Yazda ağaclar çiçəkləndikdə isə arılar yenidən təbiətə qovuşur. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Tovuz.
İsrail döyüş təyyarələrinin Qəzzanın cənubundakı Rəfah şəhərinə endirdiyi yeni zərbələr nəticəsində 15 nəfər həyatını itirib, çox sayda yaralının olduğu bildirilir. Qəzza Səhiyyə Nazirliyinin məlumatına görə ümumilikdə müharibə qurbanlarının sayı 23 mini keçib. Bu arada Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken müharibə başlayandan 4-cü dəfə İsrailə səfər eləyib. İsrail prezidenti İsaq Herzog səfərə və dəstəyə görə dövlət katibinə minnətdarlığını bildirib. İzmir şəhərində sərnişin bərəsi idarə etmədən çıxıb. Hadisəyə səbəb kapitanın halının pisləşməsi olub. Hadisə yerinə dərhal təcili yardım və sahil mühafizəsi qüvvələri cəlb olunub. İki nəfərə yerində tibbi xidmət göstərilib. Sərnişinlər təxliyə olunub. Bərənin göyərtəsində 85 sərnişinin olduğu bildirilir. Nigeriya getdikcə azalan fil populyasiyasını brakonyerlərdən və vəhşi təbiət alverçilərindən qorumaq üçün bir sıra tədbirlər görməyə başlayıb. Hələ keçirilən 11,2 milyon dollar dəyərində 2,5 ton fil dişini müsadirə edərək məhv edilib. 1989-cu ildə nəsli kəsilməkdə olan vəhşi fauna və flora növlərinin beynəlxalq ticarətinə dair konvensiya ilə fil sümüyünün ticarətinə qadağa qoyulmasına baxmayaraq, hər il minlərlə fil dişləri üçün öldürülür. Nigeriya bu konvensiyaya qoşulsa da, faktiki olaraq ölkə ərazisində buna əməl edilmir. Son 30 ildə ölkədə fillərin sayı 1500-dən 400-ə qədər azalıb. Təyyarə havaya qalxır və bir neçə dəqiqə sonra bir hissəsi qopur. Bir neçə gün öncə Birləşmiş Ştatlarda Boeing təyyarəsində baş verən hadisə insan etkisi ilə nəticələnməsə də bir çox ölkələrdə həyəcana səbəb olub. Sözü gedən təyyarə modelindən istifadənin dayandırılmasına qərar verilib. Amerika Birləşmiş Ştatları Milli Nəqliyyat Təhlükəsizliyi Şurası yanvarın 6-sında Boeing sərnişin təyyarəsinin təcili inişi ilə bağlı apardığı araşdırmanın nəticələrini açıqlayıb. Amerika Birləşmiş Ştatlarında uçuş zamanı qopan sərnişin təyyarəsinin illüminatoru ölkənin Portland şəhərində tapılıb. Təyyarədə yaranan problem illüminatorun yerindən çıxması ilə bağlı olub. Uçuş zamanı qopan sərnişin təyyarəsinin illüminatorunun tapıldığını elan etməkdən məmnunam. Soyadını verməyəcəm, amma evinə düşən hissəni bizə təhvil verdiyinə görə Boba təşəkkür edirəm. İlluminator həqiqətən də istintaqda ilkin halqaydı. Bu hissə müstəntiqlərə baş verənlər haqqında vacib məlumat verə bilər. Hadisə təyyarə havaya qalxdıqdan az sonra baş verib. Xoşbəxtlikdən həmin hissədəki oturacaqda sərnişin əyləşməyib. Alyaska hava yollarına məxsus təyyarə Portland-dan Ontario şəhərini gedirmiş. Hadisə zamanı 5 kilometr hündürlükdə olan təyyarənin göyərtəsində 174 sərnişin və 6 ekipaj üzvü olub. Onların hamısı təhlükəsizlik kəmərini taxdığından ölüm hadisəsi qeydə alınmayıb. Yenidən həmin təyyarə ilə uçub uçmayacağımı soruşsanız, cavablandırmaqda çətinlik çəkəcəm. Çünki baş verənlər məni çox sarsıtdı. Bu yaxınlarda uçmaq kimi bir fikrim yoxdu. Bu mənim üçün psixoloji travma oldu. Növbəti uçuşumun nə vaxt olacağından asılı olmayaraq çox həyəcanlı olacağım. Hadisədən sonra Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları yoxlamalar üçün belə təyyarələrin istismarını dayandırdıqlarını açıqlayıblar. İTV xəbərə baxırsınız. Şəkidə keçirilən seminar müşavirədə region üzrə apellyasiya məhkəmələrinin hakimləri və 17 dairə seçki komissiyalarının sədrləri bir araya gəlib. Onlara prezident seçkilərində vətəndaşların seçki hüquqlarının pozulması ilə əlaqədar şikayət və müraciətlərin seçki komissiyalarına verilməsi və onların araşdırılması qaydaları barədə məlumat verilib. Seçki mübahisələrinin məhkəmə qaydasında həlli mövzusunda təşkil edilən seminarda prezident seçkilərində seçki hüquqlarının müdafiəsi ilə bağlı qanunvericiliyin məhkəmələr tərəfindən tətbiqi təcrübəsi və məhkəmə seçki hüquqlarının müdafiəsi ilə bağlı işlər üzrə icraatı istiqamətində məlumat verib, slayd və sənədlərlə izahatlar aparılıb. Seminar müşavirəni ATƏT-in müşahidəçiləri də izləyib.
Şəki Apellyasiya Məhkəməsinin yurisdiksiyasına aid olan seçki dairələri bugün bu tədbirdə iştirak edirdilər. Onlarla geniş fikir mübadiləsi aparıldı. Seçki mübadilələrinin məhkəmələrdə həlli və digər maraqlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Gürcüstan, Türkiyə, Rusiya. Bayram günlərində bir çox insan xaricə üz tutur. Bəs görəsən, onlar niyə bu addımı atır? Bayram tətilini maraqlı və yadda qalan etmək, yoxsa zaman dilimini az xərclə daha səmərəli keçirmək? Əməkdaşlarımızın sücretini izləyək. Gürcüstan, Türkiyə, Rusiya. 7 günlük bayram tətilində azərbaycanlı turistlərin ən çox üz tutduğu ölkələr bunlar olub. Bu minvalla Azərbaycanın dağlıq zonalarındakı otellər boş mu qaldı? Əslində, tam olaraq belə demək olmaz. Dağlıq ərazilər bu yeni ildə qar üzünə həsrət qalsa da, yerli turistlər baxımından körlük çəkmədi. Qiymətlər isə... Yeni il ərəfəsində qiymətlər 2 nəfərli yerləşmələrdə minimal olaraq 1020 manatdan başlayırdı. 4 nəfərli ailəvi yerləşmələrdə isə qiymətlərimiz 1650 və 1750 manatdan başlayırıq. Paketdə qeyd etdiyimiz kimi 31 dekabr giriş 2 anvar çıxışla nəzərdə tutulmuşdu. Qiymətlərin daxilində tam şəkildə qidalanma var idi. Yəni 31 dekabr giriş günü nahar və qala şam yeməyi, 1 yanvar tarixi üçün səhər günorta və şam yeməkləri açıq bufet stubunda və çıxış gündə səhər yeməyi qiymətin daxilində idi. Qiymətlərimiz mənim başlayıbdı 400 manatdan paketlərimiz 1200 manata kimi. Buna 400 manata paketə 2 nəfər daxildir bizdə. 31-i giriş, 2-si çıxış, 2 gecə 3 gün, 2 dənə səhər yeməkdir, şənlikdir, şənlikdə olan axşam yeməkdir. Həmisi paketin içində daxildir. Qeyd edək ki, qiymətlər şimal zonasında fəaliyyət göstərən otellərə aiddir. Faiz nisbəti ilə isə yenə Bakuryani, Qudauri və Palandökən kimi kurortlar qazandı. Əgər səbəblərdən biri Azərbaycanda yeni ilin simvolu olan qarın yağmamasıdırsa... 5 ulduz otelləri də müqayisə eləyəcəm mən şimal-qərb zonasının və yaxın Gürcüstan, Türkiyə və digər Avropa ölkələrini. Burada Azərbaycanda götürsək, bir nəfərə düşən 700-800, hətta 1000 manata qədər bir gecəlik qiyməti götürsək, bu, digər ölkələrdə, yaxın Gürcüstan və Türkiyədə və digər Avropa ölkələrində bu qiymətlər təyyarə bileti daxil olan bir qiymətlər idi. Bu da əlbəttə ki, bizim Azərbaycan əhalisinin cib xərcliyindən kənara çıxan bir büdcə idi deyə həm qar, eyni zamanda kənarda xarici səfərin daha ucuz başa gəlməsinə görə də onlar xarici üz tutdular. Gözlənilənin əksinə Türkiyənin qışda ən çox üz tutulan bölgələrindən Bursaya qar yağmasa da məşhur Uludağ Turizm Mərkəzi bayram günlərini qələbəliklə başa vurub. Qar olsa da olmasa da misafirlərimiz Uludağ tərcih edir. Uludağdakı otellərimizin həmən tamamı da oluyor. Uludağa gələn toplam misafirsinin 160-ı bizim İstanbuldan geliyor və digər illərimizdən geliyor. Amma Uludağın popülərliyi birazcık yurt dışında da arttı. Burada Azərbaycan, Rusiya və bakıldığında Orta Doğu pazarında ciddi bir potansiyələ sahib. Ve şu anda da şöyle söyleyeyim, ortalama biz ayın 15'inde açtık, 15 Aralık'ta açtık. Oteldeki misafirlerin %80'i yabancı misafirlerimiz. Həmçinin Türkiyənin İstanbul, Erzurum şəhərləri, Avropa ölkələrindən Avstriya, İtaliya, Azərbaycanların bu bayram günlərində ən çox üz tutduğu yerlərdən olub. Şimal qonşumuz olan Rusiyada öz yerində. Ancaq Azərbaycanların bu yeni ilə həm də bölgələrdə qarşılanması qiymətlərin münasib olduğu anlamına gəlmir. Buna bir qədər də quru sərhədlərinin bağlı olması təsir edib. Türkiyə Prezidenti yanında Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Vəqfinin və Azərbaycan Evinin rəhbəri Aygün Attar Türk Dünyası mükafatına layiq görülüb. O, bu mükafatı İstanbulda keçirilən 6-cı Qadın Sahibkarlara Dəstək Samiti və mükafat mərasimində alıb. Tədbirdə eyni zamanda müxtəlif sahələrdə uğur əldə edən qadınlar da təltif olunublar. Mənim dünyaya gəldiyim Qubatlının düşmən işqalının azad olunmasında həyatına fəda elədiyi üçün bu mükafatı mən ARS Bakışovaya itaf edirəm. Mənim buradan həm vətənlərimə də sözüm budur ki, vətən üçün, devlət üçün, torpaq üçün, bayraq üçün görünən, verilən xidmətlər heç bir zaman əvəzsiz qalmır. Türkiyənin Diyarbakır vilayətində səmada sığırçınların rəqsi möhtəşəm mənzərə yaradıb. Həmin görüntüləri sizə şərhsiz təqdim edirik.
Bu saata çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Sağ olun, salamat qalın.